Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Tamada Natiq Dağlar oğlu toyda bıçaqlanıb. Oğlu Məhəmməd axşam aza açıqlamasında atasının səhhətindən danışıb. O bildirib ki, musiqiçi hələ də reanimasiyadadır. Hadisə gününün səhərsi atamı özəl xəstəxanaya gətirdik. Onda ambulansda gördüm. O vaxtdan görə bilmirəm. Vəziyyəti yaxşı deyil. Daxili qanaxması olub. Bir də nəfəs ala bilmir. Reanimasiyadadır. Həkimlər bir söz demir. Məhəmməd əlavə edib ki, atası şəkər xəstəsidir. Qeyd edək ki, Natiq Dağlar oğlu iyulun 2-sində gecə saatlarında toyda bıçaqlanıb. O, 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Məhəmməd açıqlamasında bildirib ki, mübahisə zamanı o da əlindən bıçaq zərbəsi alıb.